Avqust 9-da Quba stansiyasından 15 kilometr cənubda Quba rayonunda zəlzələ qeydə alınıb. Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidməti Mərkəzinin Zəlzələlərin Tədqiqatı Bürosundan yerli vaxtla saat 0:39-da qeydə alınan yeraltı təkanların maqnitudası 3.8-ə bərabər olub. Geologiya və Geofizika İnstitutunun şöbə müdiri Qulan Babayev referans AZA açıqlamasında qeyd edib ki, dünən gecə baş verən zəlzələnin hiss olunmama səbəbi təkanın yerin dərin qatlarında qeydə alınmasıdır. Baş verən zəlzələnin maqnitudasının 3.8 olmasına baxmayaraq maqnitudası çox da səthə yaxın olmayıb, deyə güclü hiss edilməyib. Hər vaxt qeyd edirəm ki, zəlzələnin baş verməsində nəinki onun maqnitudası, hətta onun dərinliyi də xüsusi önəm daşıyır. Səthə yaxın olan təkanlar daha çox hiss olunur. Məsələn, 10-15 kilometrdə baş verən zəlzələlər. Mütəxəssis bu il ərzində Azərbaycanda yenidən hiss olunan zəlzələlərin olacağını bildirib. Bu ilin sonuna kimi bir neçə hiss edilən zəlzələ də ölkə ərazisində baş verəcək. Aktivləşmə digər illərə nisbətən daha çoxdur. Bir-birinə qoşu olan ocaqlar hərəkətə gəldiyi üçün bu aktivlik daha da intensivləşə bilər. Ötən gecə həm Xəzər dənizində, həm də Quba ərazisində zəlzələ baş verib. Bu nə deməkdir? Yəni, qonşu seismik ocaqlar aktivləşib və daha da aktivləşəcək. Qeyd etmək istəyərdim ki, geodinamik baxımdan növbəti hiss olunan zəlzələ Şamaxı İsmayıllı ərazisində, Xəzər dənizinin cənub və şimal hissəsində ola bilər. Ümumiyyətlə, Xəzər dənizi çox mürəkkəb geodinamik seismik zonadır. Burada bir neçə tektonik qırılmalar, bozuntular var. Onların qovşaqları mövcuddur. Qulan Babayev bildirib ki, il ərzində baş verəcək zəlzələləri güclü adlandırmaq olmaz. Lakin hiss olunan zəlzələlər istisna deyil. Bu zəlzələlər əsasən 4-5.5 maqnitudalı zəlzələlər olacaq.